Salam əziz izləyicilər. Bugün sizinlə daha bir uğurlumu paylaşacağım. İlkin bizə müraciət edəndə yüksək dərəcəli mürəkkəb miopik astigmatizmdən əziyyət çəkirdi. Hal-hazırda əməliyyatdan sonra 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mən İlkin. Uzun müddət görmə zəifliyim var idi və buna görə də mən həkim axtarışındaydım. Bir yaxınım Gülşən həkimin yanında olduğunu öyrəndim, yəni eksimə lazer əməliyyatına keçmişdi. Mən də nəticəsinin uğurlu olduğunu gördükdən sonra Gülşən həkimə müraciət etdim. Həmin gün gəldiyimdə ətraflı müayinə olundum və səhər günü əməliyyata alındım. Əməliyyat çox uğurlu keçdi və bugün görmə zəifliyim artıq yoxdur. Çox yüksək səviyyədə görürəm. Bəlkə də Gülşən həkimə tövsiyə edirəm.